Martın 6-sında Rəşt şəhərində İran İslam Respublikasının prezidenti Həsən Ruhani Qəzvin Rəşt dəmir yolunun açılışı mərasimində iştirak edən Azərbaycan nümayəndə heyəti ilə görüşüb. İran prezidenti salamlarını Azərbaycan prezidentinə çatdırmağı xahiş edib. Prezident Həsən Ruhani vurğulayıb ki, hər iki ölkənin siyasi rəhbərliyinin iradəsi ilə rəsmi Tehran və Bakı arasındakı münasibətlər özünü yeni inkişaf mərhələsini yaşayır. Azərbaycanın İqtisadiyyat naziri Şahin Mustafayev prezident İlham Əliyevin salamlarını İran prezidentinə çatdırıb. Şahin Mustafayev Azərbaycan və İran prezidentlərinin siyasi iradəsi və dostluq münasibətlərinin əməkdaşlığın inkişafı üçün möhkəm zəmin yaratdığını, son illərdə dövlət başçılarının intensiv olaraq keçirilən yüksək səviyyəli görüşlərinin iqtisadi ticarət əlaqələrinin genişlənməsində mühüm əhəmiyyətini vurğulayıb. Sevda Cəfərova, Rabir Kətanov, Əfqan Poladlı, Azərtac, Rəşt.